Normalde. Teşekkür ederim. Siz bunun olması istəyirəm özümə. Unitlər gördüm, aranj çıxardıblar. Hmm. Apple bilir də nə edir. O kökrəngi telefonları bilmirəm, amma Mac-ə çox ayrı vibe verir də yəni məncə. Amma mən bu rəng daha çox xoşuma gəlir. Çünki mətləbdə bu rəngdən alıb. Bu Air modelidir, prosta deyəsən, şey deyil. M4-dür amma. M4 tane. Şurada. Bizdə M1. Zeynal'da M2'dir. Şu. Ha? Göstermezsen. Salamlar. Ha, bizdə nəğdi bir də Amerikan olacaq. 2 də Amerikan. 2 də Amerikan. Cənabın nə sifariş versən? 3 də Amerikan da yoxdur gəlir. Başqa? 5 də Amerikan. Yox, mən mocha istəyirəm. White mocha prosta yoxdur. Onda normal mocha prosta şeysiz olsun, köpüksüz olsun. Penas. Bir də ki, tekvey olsun da. Tekvey olsun. Siz də baxın görsəyid, nə deyirsən? Amma fincan onda soğuyur ya. Yox, tekvey yaxşı. O var o. Şey? Ha? Sen gözlüydün. Attın da bu. Əslində yeni edə bilər ya, Rənxan. Dərs keçə bilərsiniz. Dərs keçə bilərsiniz. Yox. Cidden. Material oturum. Cidden ya bugün kimsə fərqi keçmək istəyirsə ola bilər istəyirsə. İndi deyərəm, bir saniyə mən bir dənə şeylər açım. Ha, mən də bir dənə linkə qoşulum. Dəqiqə başlayayım. Bu niyə aşağıdan baxıb orada? Kamerası haradadır? Klaviaturadadır. Kameranı gör, oraya niyə qoyub? Teknoloji. Amma. Okey. Gülməməliyim. Evet, gülməsəydi, onu eləmə. O bir dənə kino var ya, gülərsən güleriz. Başlayalım. Ay maşallah. İnşallah başlayalım. Başlama var aslında. Ekran bölüşmüşəm. Yox. Yox, xeyr. Səs kimsə narahatlanır mahnı, normal da yox. İndirdən danışalım. Ekranımızı da bir dənə. Fərqli yaxşıdır, bəzən olar. Özü mən qrupa səs vermə atmışdım, səs vermişdim. Başlaşmadım. Səs ver. Ha? Sən vermirsən? Səs ver. Niyə vermirsiniz? Söz haqqında olsun deyə. Sən ekran görsənir mi? Hə, okey. Səndən baxıb deyəcəm də görsənirsən. Mənə onu gətirmişsin. Okey. Nəysə. Gəlin bir dənə birinci deyilinə keçəsik. Bir dənə Rəna xanım. Özünüzə gəlin yavaş-yavaş. Yox, mən keçirəm və siz özünüzə gəlin. Yuxulusuz. Yaxşı yox. Okey. Dərsimiz nədir? Baxın Rəna xanım, siz keçən dərs yoxuydunuz. Videoya baxmışsınız yoxsa yox? Traketin çox sürətli üstündən keçəcəm, çox sürətli. Sizə görə keçəcəm ki, fikir yaransın, sonra davam edək. Okey. Bizdə mövzu nə olacaq? Trakeç olacaq bu bir. O zaten keçən dərs oydu, amma onun üstündən sürətli keçəcəm. Daha sonra exception handlinglər keçəcəm. Throw, less throws. Throws. Custom exception yaradacaq, öz exception'ımızı yaradacaq. Bir də final'ını göstərəcəm. Yəni 4 dənə fərqli dənə exception var. Mövzu. Çox sadədir. Gəldiniz heç bir tərəfi yoxdur. Yəni arxaya nə ola bilərsiniz? Gəlin birinci başlayaq ən simple'dan. Nə oldu? Sən nə görsən? Bax, bir dənə klasik adıram main adında sadə. Okey. Görün necə görsən. Və normaldə. Bir dənə klas yaratdığım metod. Tak. Birinci bunun sadə strukturu izah edəcəm. Məsələn, bu necə işləyir, nə işə yarayır. Baxın. Burada bir dənə bizdə example var. Trakeçin birinci nəzəri olaraq izah edeyim. Və trakeçin mənası odur ki, Rənxan, bir dənə kod var.
Mən oradan şübhələnirəm. Orada problem yaşana bilər. Düzdür. Məsələn, bir dənə kod sətri var ki, atıram 3 sətr ya da 1 sətr. Mən oradan şübhələnirəmsə, trakeç məntiqi onda istifadə olunur. İmin o kod sətrini bir dənə trakeçin arasına atıram. Atıram ki, yəni orada problem yaşansa, orada məqsəd nədir? Bax, müştəri var bir dənə bizdə. Məsələn, siz United Prince-in səhifəsinə gedirsiniz. Orada problem yaransa, məsələn, ya parol səhv yazsaz, adınızı səhv yazsaz, nə baş verər? Sizə bildiriş çıxır ki, zəhmət olmasa düz yazın. Sizə kod xətası çıxmır ki. Çıxmır da. O Nul trakeç. yazılmır da yəni. Yəni o nul yazılmış. O trakeçdə exception handling. Yəni əgər olmasaydı, sizə qırmızı error çıxardı. Amma var deyə sizə nə çıxır? Mənalı mesaj çıxır. İndi göstərəyim də onun mənasını tam olaraq. Baxın. Burada nə verilib? Int result adi bilən sadə misal. Məsələn, sıfıra bölmə yoxdur axı bizdə düzdür. Int number bərabərdir. Bunu da verək hə? Məsələn, nə olsun burada? 10 bölünsün 0. Da bayaqki misal. Okay. İndi mən düşürəm aşağı. Ekrana bir dənə bunu çapa verməyə çalışım sadə. 10 sıfıra bölmür axı. Mən deyirəm ki, indi mənə bunu ekrana ver. Görək nə baş verir. Sırf bu misal aparmaq lazımdır. Nə baş verdi? Aritmetik, hə. Amma exception adı nədir? Aritmetik exception. Aritmetikin mənası nədir? Riyazi. Okay, və burada yazıram arithmetic exception. Yəni nədir bu? Riyazi xətadır. Okay. Yəni nədir? 10 sıfıra bölünməz. Əlbəttə burada 2 olsaydı, mən xəta almazdım da. Success kodum işləyəsi. Gördünüz? Okay. İndi məsələ odur ki, tamam. Bəlkə mən belə yazdım da. İstəmirəm amma xəta çıxsın. Mən nə edirəm? Bu dediyim bu mövzu var idi ha. Dəqiqə. Hə. Try və catch. Try nə deməkdir? Şübhələndiyin yeri try ilə yoxla. Catch odur ki, xəta baş versə tut. Mən hardan şübhələnirəm? Yes, kap. Mən buradan şübhələnirəm, düzdür? Mən nə etməliyəm demək oranı? Try açıram, try yazıram, açıram metərdən. Və bunun ikisini də try-in içinə atıram. Şübhələndiyim yeri qarantiyə aldım. Dedim birdən orada xəta yaransa, geriyə və yazıram catch, yəni tut. Tutduğum xətanın tipi nədirsə, onu bura yazıram. Bayaq hansı xətanı aldıq biz? Bayaq biz aldığımız xəta aritmetik. Yox. Yox, heç bir əzəməl deyil. Bunu aldıq düzdür. Amma mən orada birbaşa nə yazacağam? Exception. Exception mənası nədir? Yəni həm aritmetik, həm null pointed exception, həm class not found, bütün exceptionların hamısı bir dənə exception. Ona görə onlar harda təbii olunursa bir dənə bunu yaza bilirəm. İndi sizə bir dənə mesaj deyim. Mən bura nə yazım? Məsələn, bizim dediyə mesaj. Sıfıra bölünmə yoxdur. Yazaq. Sıfıra bölünmə yoxdur. İndi təzədən mənə deyirəm. Ucuna gəldi, mənalı bir mesaj gəldi. Düzdür. İndi bir dənə sual. Bu belə olsaydı. Yəni müştəri belə girsəydi. Bir şey başa düşərdimi? Yəni Java developer deyilsə, heç nə başa düşmür. Yəni texnik adam deyilsə heç nə anlamaz. Amma belə olanda texnik adamı biz nə edik? Onun dilindən yanaşdıq. Okay. Onun dilindən yanaşdıq ki, həmsi. Aydın oldu ya mənası nədir? Bir kod xətasını kaplamaq və müştəriyə aydın şəkildə izah etmək ki, müştəri onu düzəldə bilsin. Əslində mənası o idi. İndi qayıdıram növbəti example. Növbəti example nədir? Burada artıq bunu da bir dənə izah edeyim. Baxın. Bunu aldım kommentə, bunu bildik. Bunu da deyim trakeçini keçirim. Bir dənə var məndə array. Okay. Məsələn, adı olsun da numbers bərabərdir. Düzdürmü? 5 dənə rəqəm var. İndi mən burada bunu almaq üçün nə yazmalıyım? Out of bound. Yes. Mən bura nə yazmalıyam? 6. Bunu almaq üçün nə yazmalıyam? Onu almaq üçün 5. 4. Sıfırdan başlayırıq saymağa. Saymağa hardan başlayırıq? Sıfırdan. 0, 1, 2, 3, 4. Okay. 4 yazıram bura. Ekrana nə çıxacaq? 5. Aha. Ekrana çıxacaq 5. Okay, bundan başa düşdüm. Bəs indi mən bura 5 yazsam nə olar Rəna xanım? Kənan, bura 5 yazsam nə olar? Hə, xətadır. Nə xətası? Index out of bounds exception. Xəta aldım, nədir? Bu da başqa bir xətadır. Bu array index out of bound exception, düzdür? Array'in indeksini alınmaz. Yəni aşmışıq sərhəd. Bunu da yazaq hara? Bunu da yazaq bura. Yes.
Aha. Şimdi müşteriyə mesaj göstərək. Nə yazaq? Ərrəyinizdə 5 nə bilim şey var. Sərhədi aşdınız. Düzdür? Bir dənə qısa, okey. İndi gəlirəm bura. Məsələn, mən bura 5 yox. Bax, bu dəqiqə 10 yazdım. Elə bir şey yoxdur orada. Lan eləsən. Aha. Yes. Yəni, Biz gecəs... koda dedik ki, yoxla. Əgər exception varsa, catch. Dəyişədə. Hə, şimdi deyirəm sərhədi aşdınız, okey. İndi tema nədir? Bayaq siz sual verirsiniz. Mən hər dəfə bilməliyəm ki, exception adlarını əzbər. Məsələ odur ki, mən düşürəm aşağı. Bunu silirəm havasını. Düzdür. Catch yazıram ki, təzdən. Amma bu dəfə exception nə deməkdir? Ən axırdakı bir klassdır da o. Yəni bütün mənim array index out of bounds, class exception, hamısı bir nədir? Exception. Ona görə mən harada bunlar tələb olunsa, onu birbaşa yazıb vəziyyətdən çıxa bilirəm. Düzdür? Çıxa bilirəm. Amma problem odur ki, optimallığı öldürmüş oluram. Yəni hər bir koda ona uyğun xəta atmaq lazımdır. Yəni kod nə xətası atırsa, bax, index out of bounds exception. Index adı. Baxın. Burada mən nə yazıram? Arithmetic exception yazıram. Okay. Sən yazaq bura AE. Düşürəm aşağı. Yazıram bura sistema. Riyazi xəta da arithmetic. Yazıram riyazi xəta. İndi bu riyazi xəta deyil axı. Index out of bounds. Yes. Bir dənə də catch atıram. Ona da verin. Array index adı. Hə, indi onu verəcəm. Okey də. Burada yazaq ki null pointer exception. Yazdım ki null ola bilməz. Düzdür? Null pointer exception demək ki, null ola bilməz. Bir dənə də ən sonda atıram nəyi? Index array index out of bounds exception ayıq. Burada ne yazıram? Sərhədləri aşdınız. Görün. Hə. Bu qədər kaç atmaq səbəbim oldu ki, baba yaxınca mən hardan bilməliyəm. Buradan axıra bir xəta gəlmə ehtimalı var, düzdür. Amma biz bilmirik o nə xətasıdır. Ona görə mən bura nələr verdim? Bir arithmetik xətası ehtimalını verdim. Sonra null pointer xətası ehtimalını verdim. Bir dənə də array index out of bounds ehtimalı xətasını verdim. Düzdür. Yəni bu üçündən biri olur. Hə, amma elə də ola bilər ki, biri olmasın. Biz məsəl üçün hansısa sayta giririk. Tutaq ki, orada bizə seçim şansı verirdi. 1, 2, 3. Aha. Bizə orada scroll yoxdur, yuxarıda axtarırlar. Axtarış yerinə girir, məsəl üçün 1, 2, 3-dənsə 4-ü yazıram mən ora. Aha. Orada belə şey işarət çıxır, məsəl üçün lupa işarəsi çıxır. Yanlışdır seçim falan yazır. Yes. Eyni məntiqdə. Yes, eyni məntiq. Yəni həll olunur. Amma bir məsələ var ki, onu da qəşəng vurğuladım, bir şey deyəcəm. Bir dənə məsələ oldu ki, hamıya gəldi. 4 dənə gətirdik. Biri qaldı. Yəqin yaddan çıxarıldı. Yəni bir dənə deyərsən, gəlsin deyərik birinə versin. Hə. Baxın, sən dediyin tema nədir? O şey var ha, drop down var ha, məsələn gələk bura. Bir dənə belə case də var ki, burada hal-hazırda drop down var, görürsən marka. Yəni sən burada exception alınmazsan, nəyə görə verilən limitdən qırağa çıxamazsın. Yəni məsələn mən deyirəm ki, aura maşını, adam deyəcək yoxdur. Heç nə tapılmadı, o catch-də. Bu o deyil. O deyil. Bu sən nədir? Bu gəlib contains var, metod contains yoxlayır prosta içində. Contains başqa şeydir. Məsələn, sənin contains-ında bir dənə dəyərin var. O başqa şeydir, amma bu tamamilə başqa şeydir. Bu try-catch-ə aid bir şey deyil. Yox. Sən burada sənə bir şans versəydi yazmağa, sən yazıb xəta alsan, o başqa şeydir. Amma sənin bu sadəcə olaraq deyir ki, yazdığın bir şey içəridə yoxdur. Yəni sən yazırsan, gedib array-in içinə oxuyur, lupa salır. Kontrol et kimi də axtarır ki, şey var yoxsa yox. Yes. Interversə lükəsə gedir. Interversə lükəsə gedir. Aura yazıb enter olsa, gəl nə baş verir? Bizi şeylər, relocate-lər təzə həmin səhifəyə qaytar. Amma ora keçə düşmədi. Bir dənə tema, əslində belə yoxlaya bilərik. Bəlkə catch-də şey verilir. Yəni yoxlayaq. Baxın, network. Gələk bura. Girək bura. Nə yazaq? Aura. Enter basaq. Ya xətalara baxaq da, görək bura nə düşdü. Bura bir sıra xətalar düşdü. Və siz nəyə baxın? Statusları var 200. 200 nə deməkdir? Success deməkdir. Bu hamısı 200 gedir avazda. 500, 600, 700-dən nəsə də bunlar xəta deməkdir. Bu avazda 200, 204. 204 var. 204. Bunlar hamısı success mesajlardır ki, no content found saymıram. Cancel.
Okay, bu xəta mesajları deyil. Sadəcə olaraq cancel olun. Yəni approve olmayıb da göndərici request. Yəni burada fikir verirsiniz siz 500 almamısınız. 300'ler farkı. Hə. Amma bu Errorlar aşağıda. dəqiqə, sorry. Dəqiqə. Qal burada. Yox. Auto enter. Hanı error? 300'ler. Yox, bunlar o error deyil. Bunlar exception düşənlərdir. Aşağıda var. Aha, ən aşağı bura. Yine 300'ler farkı. Bir dənə bu var. Bundan başqası yox. Sən hansını deyirsən? Orada yazın. Ve devam ediyor. Bu. Bu error connection. Gələk bunu oxuyaq. Connection timeout error. Bu nə deməkdir? Request göndərir. Məsələn, request getdi, gözləyir. Nə qədər ki, serverdən cavab gəlməyib saytdan. Məsələn, siz Google-a giririk, internet zəif olar, olmaz, nəsə olur. Google girir onu axtarır, fırlanır, amma girmir, axı internet zəifdir. O timeout şey var, vaxtı var onun. Timeout nədir? Yəni 10 saniyə gözlə. Cəhd elə girməyə. Girmədisə bir exception ki, girəmə. Bu halda cəhd elədi, axtarır. Try catch'dir o. Try Yox, catch. yox. O değil. Timeout deyil. Amma ki, gəlin bir dənə şey yoxlayaq sizdən. Timeout exception yazaq, şuraya bir exception var. Timeout exception. Məsələn, timeout exception. Yəni buraya yazaq, timeout exception. Bu nə deyir bizə? Deyir, is never strong in custom. Okay. İndi bu mənasını aldı. Bizim həqiqətən də timeout exception'ımız var. Okay. Bu aldığımız timeout exception. Okay. İndi bunu tətbiq edirik bura. Yəni müştəri girən yerdə baş verə bilər ki, nəsə. Bu dəqiqə deyir ki, bunu yazamazsan çünki nəyə görə? Deyir elə bilir. Strong deyir, yox, elə bir deyir xəta atılmayıb. Yəni bəzi xətalar var ki, sən onu atmalısan ki, tutasan. Yəni onu süni şəkildə ataq. Throw new timeout exception. Yəni bir xəta. Gördünüz getdi, işlədi. Yəni mən süni bir şəkildə sistemə dedim ki, güya ki xəta oldu, manipulyasiya elədi. Dedi hə, okey, risk tutdu xətanı. Amma bunu deməsə silsəz, bunu götürüb silsəz, deyəcək bir şey yoxdur, mən niyə yanına boş-boş çağırmısan. Okay. Yəni timeout exception da var. Bu hal-hazırda həmin Zeynal dediyi, həmin exception aiddir, yes. Bu ikisi. Okay. Mən bunu silirəm buradan. Bu da lazım deyil bizə. İndi Rəna xanım, ən sonuncu кейsə qayıdıram. Bax, hər cür xətanı yazdıq, düzdür. İndi bir dənə sual verin. Hə. İndi mən başqa bir dənə sual verim. Mən bunu yazdım. Ya da null yazmışam zaten, nə olsun. Başqa nə xətası var? Deyəsən fayl atma. Bir şey yazar birbaşa. Adı neydi onun? Yaxşı. Yəni. Bax, bir şey edəcəm. Bax, timeout exception düzdür. Mən də yazıram bura. Throw new timeout exception. Okay. Bu da nədir? Bunun da mənası olsun ki, gözləyən zaman xəta baş verdi. Düzdürmü? Bunun mənası nədir? Array index out of bounds. Amma burada bir xəta yoxdur. Bax, başqa xəta. İndi sual verirəm. Run eləsən nə baş verəcək? Bunu bilməyin bir yolu var. Run böyle. Şeyde saklıyorlar. O Yine sual verir. orada şey verəcək, exception verəcək bizə. Hə. Çünki yazmamışıq biz o catch'də. Bax, bu exception nə idi? Array index out Array of bounds index exception out of düzdür. Bax, bu exception array bax, bu array index out of bounds exception, okay? Bizdə bu nədir? Arithmetic exception. Null pointer exception, timeout exception. Burada array index out of bounds yoxdur. Düzdür. Deməli biz onu tutmamışıq. Yəni bunlar tamamilə başqa bir şeylərdir. Yəni mən gözlədiyim, bunlar başqa şey gözləyir, mən başqa şey göndərirəm burada. Yəni run eləsən, qırmızı xətanı alır. İndi məsələ nədir ki, qırmızı gəlir. Amma biz bir dənə də garanti olsun deyə ən sona bunu yazsaq, exception. Okay. Biz garanti olsun deyə bunu yazsaq, genel xətalardan biri baş verdi. Okay. Bu o deməkdir ki, bu mənası. Yəni birdən bu olmasa, cəhənnəm. Bu 100% olacaq. Çünki hər bir exception zaten öz-özlüyündə bir exception. Bunun özü də bir budur, bunun özü də bir budur, bunun özü də bir nədir budur. Başa düşdünüz məsələn? Yəni bu ən sonuncu klassdır. Ən axırıncı. Yəni bir dənə bunu yazmaq,
Bütün bunu yazmağı əvəz edir. Onu deməyə çalışıram bəyə. Deyil, optimal deyil. Sadəcə olaraq siz qarantiyası aldınız. Buna. Birdən deyirsən ki, ehtimal verirəm. Düşməsə, ya müştəri yenə qırmızı görməsin, dərd yarıb, bunu görsün. Okay. İndi bax yenidən run eləyəndə mesaj göstərəcəm müştəriyə. Gördünüz? Genel xətalardan biri baş verir. Mən düşürəm aşağı. Həqiqətən də gəlib hara düşdüm, bura düşdüm. Çünki bunların heç bir deyil. Bu da elə bir xətadır ki, nə səhv etsən o tutacaq. Anlamı başa düşdünüz? Çünki hamısının haqqında exception var. Yes. Kənarda nə oldu? Sual var buradan. Yoxsa yeni tərəfə keçirəm. Onu da saxladım burada. Okay, kommenti aldım. Siz mənə atmışdınız, nə istədiniz? Səndir də. Nə? Səndir. Hansını atmışdın? Cəbətə atmışam. Ha, onun axırda var da. Yəni, o kimi özüm tutaraq əsas. Şimdi bunu bitirək. Okay. Bir dənə də bizdə sonuncu case nədir? Buradan gedirəm yenidən. Bunun da adı nədir? Final. Okay. Bunu aşağı. Yazdım bunu. Və bayaqki kod. Okay. 10-0-a bölünməz də. Bunu əməliyyatı elədim, tutdum axı onun üstü. Bir dənə də axıra bir dənə də bizdə nə əməliyyatı var? Final. Bu mənası o deməkdir ki, nə olur olsun, axırda o mesajı mütləq çapa verir. Amma o mesaj olmur həmişə. O nə vaxt olur deyim sizə. Sistem deyirəm ki, əməliyyat bitmişdir. Bu mənası o deməkdir ki, nə olur olsun xətaya düşsə belə ən axırda hər bir halda bunu çapa verəcək. Bu mənası odur, məsələn, fayl yazmaq əməliyyatı var. Fayl yazırsınız da, input-output streamlər var. Yəni fayl yazan nəsə bir fikirləşib bir şey açıldı, fayl yazıldı, bağlandı. Bu mənası o demək ki, birdən fayl açılmasa, bağlanmasa, problem yaşansa, okay, sən yenə də məcbur burada nə edirsən? Sən misal üçün. Birdən nəsə problem yaşansa, sən yenə də birdən nəsə bir problem yaşansa, sən yenə ən sonunda yenə o sistem bağla. Yəni birdən burada problem yaşanar. Bura girər, sistem açıq qalar. Yəni xəbəriniz olmaz da, sistem açıq qalıb, işləyir öz-özünə. Bəzən məsələn kod run edirsə, kompüteri bağlayırsınız. Yaddan çıxır, sonra görür ki, hələ də run vəziyyətində qalıb. Bu manual idarə etməkdir. Yəni final verirsən ki, bu əməliyyat icra olunursa, ən axırda özün mütləq neynə? Elə bir televizora 15 dəqiqə qoymuşsunuz. Birdən mən yatanda söndürməliyəm, 15 dəqiqə özü söndürür. Bu o deməkdir. Final qoyursan ki, kod bitəndə bir dənə bu əməliyyatı icra elə, nəsə bir şeylə. Elə başa düşə bilərsiniz. Yəni sistemə buraxırsınız öhdəliyi. Sistemə komanda verirsiniz. Deyirsiniz ki, mən eləməsəm də sən onu elə. Axırda icra elə. Okay. Məsələn, yazıram ki, bura sistem qapadıldı. İndi run edirəm. Run edirəm. Nə baş verəcək lazım? Baxın, sıfıra bölmə yoxdur, sistem qapadıldı. Okay. Yəni, hər bir halda bu gəlib ekrana çıxır. Sistem qapadıldı. Aydın oldu. Finalın adı üstündə tərcüməsini bilən tutun. Yəni final nöqtə. Sonunda biz bunu var. Log yox. Mən bura bir dəqiqə log yazmışam. Amma mən bura system.exit yaza bilərəm. System.exit yazıb söndürə də bilərəm. Ya da verə bilərəm. Eyni şey deyil. Bu log deyil ha. Bir dənə misal göstərirəm. Scanner. Bax. Scanner, bəlkə scanner. Buna aydın olacaqsın. Yazdım. Bunu hər kəs bilir. Girirsiniz bura. Bla yazdıq. Düşdüm bura. Scanner.nextLine. Yəni cidden müştərinin adını aldım da. Düzdür. Scanner amma axırda həm də bir şey. Scannerin close-da var. Scanneri açmısan. Ondan sonra bağlamalısan da. Ki əmin olsan ki, scanner bağlandı. O nə vaxt bizə lazımdır? Siz bir dəqiqə scannerdən əməliyyat yazın. Bir yerdə fikir verirsiniz ki, scanner düz əməli işləmir. Çünki orada close edib yeni scanner açmalısınız ki, o işləsin. Close eləməmişsiniz, içində başqa scanner açmışsınızsa, 2 dənə yeni obyekt scanner yaratmışsa belə bir şey. O close eləmədən. Yəni final 10 idi. Yes. Ben scanner 1 yaratmışam, 2 yaratmışam. Amma biri close eləməmiş, 2-ni yaratmışam. Burada 2-ni eləsəm, bu deyək ki, əməliyyat düz işləməyəcək. Çünki deyəcək bir açıqda qarışdırıram. Okay? Orada manual nə edirsiniz sonda siz? Axırda bu close-u nə edirəm? Birdən mənim yadımdan çıxar. Sistem nəsə problem yaşanmasın deyə scanner.close-u verirəm. Bəlkə şey. Əməliyyat bitəndə sən bir final mütləq əməliyyat icra elə. Scanneri bağla. Aydın oldu indi. Və mən əsasında odur. Yəni bitiş nöqtəsində mən çağırmalı deyiləm. Da onun kodu simulyasiya eləməlidir. Yəni əsasında.
Burası aydındır. Bir də mən suallar verirəm. Hesab verilib adətən içində nə yazılır məsəl üçün finalı? Real case-dən görsək bilər ki, bu final Əməliyyat uğurla başlatmışdır. əməliyyat uğurla başlayır. Amma xəta olsa belə, yenə də orada yazır ki, Yox, mən demo olaraq dedim də, finalın için normalda əməliyyat uğurla başlatmışdır yazmazsan. Çünki final nə deməkdir? Bir sistem kəsə düşə bilər, xəta ola bilər. Sən necə o mesaj verib çaşdıra bilərsən. O əslində sistemi bağlamaq, bu kimi кейslər üçün istifadə olunur. Yəni, əməliyyat uğurla başlatmışdır, mən demo olaraq dedim. Çünki burada məsələn Siz yazıram. burada if verə bilərik məsələn. Harda? Try catch elədik. Hə? If catch-dəki hissə düzdürsə, məsələn, ver əməliyyat uğurla başa çatmışdır. Onun üçün final heç ehtiyac yox. Onun üçün elə if else verərik də. Amma ona görə finalın məqsədi log Ha, deyil. okey. Məqsədi sadəcə bir şeyi bağlamaq, sistemi bağlamaq. Onda hər case-də istifadə olunur. Yox, hər yerdə olmur. Okey. Çünki log deyilən məntiq nədir? SL4G var. Logu burada istifadə edirsən. SL4G. Bu log burada əslində. Bizim SL4G kitabxanamız var. Bu SL4G. Bunu biz kodda yazırıq. Və bu məsələn reposudur. Biz gələcəkdə bunu götürəcəyik. Kodumuzu əlavə edəcəyik. Girirsiniz bura. Buradan bunu götürürsünüz. Və bura məsələn 2.017 versiya. İşte bunu götürürsünüz. İndi gələcəkdə izah edəcəm. Gradle fayl əlavə edəcəksiniz, götürün. Yəni sizdə kodda belə bir hissə var. Bura əlavə edirsiniz kitabxana kimi. Bu orada sizin SL4G-niz işləyir. Amma lazım bizim o mövzumuz deyil ya, qarışıq olacaq. Son bir tane diyeyim. Traficaktı. Sıra bölümü yapıp çıkardı. Aha. Sonra bu yani final oyuncu ne olur yani? Mesela son babama veriyor. Ben size işlemiş yani. İşləyir. Hə, amma baxın. Mən bura deyirəm də misal göstərirəm sizə. Skaner işlətdim. Düzdür, skaner işlətmişəm. İndi mən bura bunu yazmıram. Məsələn, bu iş bunu işlətmirəm. Düzdür. Mən düşdüm aşağı. Close eləməmişəm. Fikir verirsiniz skaneri açıq qaldı. Düşürəm aşağı. Bir dənə də şey yaradıram. Skaner 2 yaradıram. Gördünüz? Close eləməmişəm, bax hələ də baş çıxdı. Bu düzəməldə işləməyəcək. Burada müştəridən yeni adı istəsən, qarışıq olacaq artıq. Çünki sən birini bağlamamısan, yenisini başlayırsan işlətməyə. Ona görə garantiya alırsınız ki, mən əmin olmuşum ki, Bir bağlandı ki, mən onu bağladım. Bu əməliyyat burada bitdi. Keçirəm ikinci əməliyyat, okey? Her şeyde sağlam. Yox, hər yerdə yox, lazım yerlərdə istifadə olunur. Okey? Sual var başqa orada qalmır. Düşürəm biraz aşağı. Tak, bu final idi. İndi finalın üstündən getməyə ehtiyac var, yoxsa okeydir? okeydir. Sən okeydir. Deyilsə bir dənə gedək də. Məsələn, mənə bir dənə кейslər verir, suallar verir, nə eləyir də? Sual məndə bir dənə var ki, o əməliyyat uğurla başa çatdı. Yox, final içində yox. Aha. O orada yox. Onun loguna verə bilərik məsələn. Onu da if-nə istifadə edə bilərsən. If məsələn gəlirsə success. Log indiki dərsimizlə belə göstərə bilərəm. Məsələn, nə olsun burada? Deyək ki, müştəridən dəyər alalım. Dəyər aldım müştəridən, düzdür. If deyirəm S1 nöqtə, müştərinin verdiyi adla düzdür, S1. İndi adı mənalı qoyaq. Müştəri adı. Mən deyirəm ki, əgər müştəri adı equals-dursa nəyə? Anara. Yəni müştəri girən daxil olan müştərinin adı anardırsa, nə baş versin? Uğurla icra edildi. Əks halda uğursuz əməliyyat. Yəni bu loqlama bu dəstədir. Bu dəqiqə bizim nəyin loqudur? Outputun loqudur və buranın loqu da lazım. Amma Spring dərsini keçəndə, okey, mən birbaşa web səhifənin özündə loq göstərəcəm sizə. Baxın. Buranı görürsünüz. Ayda açıq dənəsi olsaydı. Bassam çünki özünü itirəcək. O bura işləri işləmədi, manual olaraq. Ona görə olsa, əslində bir şey kimi də işlədi, bilsən ki, bu blok işlədi, o mənada oldu. Yeah. Çünki sən mənası nədir? Bu bloku zaten işləməsinə, məsələn, sən bu bloku qoymusansa try catch. O fardakı məsələn, blokda try-catch-in içində, ona görə try-catch-in içində qoyulmalı, ona görə. Və bunu deyirsən, mən əmin oldum ki, işlədi. Bu zaten bu try catch yazmışsansa, o hər türlü o işləyəcək işləmək. Amma baxır ki, xəta verəcək, yoxsa düzgün işləyəcək. Xəta verə də bilər, verməyə də bilər. Amma bu bura girməsə əgər,
Okey. İndi keşlə baş verir. O yenə də hər türlü onu çapa verir deyə sən orada konkret mesaj yazamazsın. Dinamik yazamazsın ki, məsələn bir dəfə yad edən ki işlədi, bir dəfə işləmədi. Onu faylın içində verə bilməzsən. Çünki faylın içində əlavə if yazmaq o iş deyil də bilinir. Çünki onun tamamilə başqa məqsədləri var. Onun tamamilə başqa məqsədləri var. Faylın məqsədi o deyil. Çünki sonluq dəyişə bilər də. Sonuç hər türlü dəyişə bilər deyə sən bura stabil. Yəni sənin bu dəqiqə skanerin close eləməyin success olsa da, Kesin olmasa da məntiqi odur da. Yəni orada biz bilmirik ki, kod düzdür yoxsa yox. Orada 10/0 yazılacaq yoxsa 10/1 yazılacaq. yes, yəni sən ora proqnoz verib dəyər atanmazsan. Okay. Amma scanner close demək ki, bu işləsə də, işləməsə də fərqi yox. Nə olur olsun, sən axırda skanneri bağla. Sən nə işə baxırsan ona. Okay. İndi bunu bağlayıram. Ha, indi başa düşdüm nəyə görə deyir əməliyyat sona çatdırıldı o. Okay. Axı mən keçirəm. İndi yəni mən nə izah elədim yuxarıda kənar. Hansı mövzulara toxundum? Mən yuxarıda 2 dənə mövzuya toxundum. Nələr idi onlar? İzah edə bilərsən. Ümumiyyətlə bu dərs başlananda əsas hansı mövzulara toxundum? Yəni bir aura nə başa düşdüm tam olaraq. Yəni hakimə bilərsən. Bura keçdi məsələn final deyil. Sonra Exception. Try-catch keçdi. Bir də try-catch keçdi. Bir də final keçdi. İndi izah edə bilərsən. Try-catch nə işə yaradı, final nə işə yaradı? Bildiyin kimi izah elə. Anladığın nə oldu? yəni practice məsəl üçün finalda da belə deyirəm. Qısacası Yəni sətri bitirib digərinə keçməyə tam olaraq yox. Bir dəqiqə düşün. Bir dəqiqə düşün yarım, bir dəqiqə yarım. Nəsə olar ki, bir dəqiqə yarım. Tərcüməsi ilə fikirləşdə, tərcüməsi nə yazılsın? Try yoxlamaq demək. Yazdığın kodda hardasa məsəl üçün mən elə başa düşürəm. Yəni mən şey demirəm. Mən elə başa düşürəm ki, yazdığın kodda hardasa səhv ola bilər. Kodun özündə səhv yox ha. Kodun tərkibində. 10/0 kodun tərkibidir artıq, kodun özü deyil. Harda səhv olar? Int number bərabər yerinə 2 dənə bərabər yazılır. Onda kodun mexaniki səhv olar. Amma belə texniki səhv. Yazıram məsəl üçün 10/0. Fikirləşirəm ki, burada səhv ola bilər, exception ala bilərəm. Ona görə verirəm try. Try yoxluyur. O onsuz da kodda mexaniki səhv yoxdursa, try-catch-in mənası yoxdur. Düzəlmə. İşte. Əgər 10/0 yazmışıq bura. Aha. Tutaq ki, mən fikirləşirəm ki, mənim kodumda yəni mexaniki səhv yoxdur. 10/0. Yəni bir cavabı var. Bunlar nə oldu? Nə gülsün? Cidden nə oldu? Qədə, müzərrifə görsən, hə? Müzərrifə görsən. Elə bir müzərrifə görüb deyə gülür. Nə oldu? Böyle derim başlarım. Hə, tutaq ki 10/0. Mən fikirləşirəm ki, burada məsələn də səhv yoxdur. Səhv kodda səhv demirəm, yəni 10/0 deyirəm. Səhv yoxdursa onsuz da mənim orada try-catch yazmağımın mənası yoxdur. Sən orada səhv olmayacağını hardan qarantiləyirsən? Sən bu düzdür, sadə misaldır, razıyam. O harda ki mən try-catch-i istifadə edirəm, mən fikirləşirəm ki, burada exception ola bilər. Aha. O exception-ın qabağını almaq üçün try-catch Yes, istifadə edirəm. yes. Oldu. Tam oldu. Yəni bu kodda səhv o olar ki, məsəl üçün int number 2 ilə bərabər yazıram, kodun özü səhv olur. O zaten kod xətasıdır. O sənin developer Kod xətasıdır. xətası. Amma try-catch-in mənası odur ki, developer öz texnik Kodunu düz tərəfini yazıb, amma tamamilə o düz yazıb. tərəfini. Amma müştəri o qədər dami ola bilər ki, yəni müştəri qəribə müştəri ola Hər bilər şey ki, gözləmək olar. müştəridən hər şey gözlənir. Bu kod yazanda həmişə o məntiqlə fikirləşirəm. Mən müştəri həmişə tutoyuram. Xətanı əldə manual olaraq dəyişdirə Yes. bilərsən. Yes. Aynen. Sizə atılanda da Siz demə də deyirəm, siz demə. Hamı sən deyir, sən də sən demə. Anar.
Yəni mən atdım test. Kanalın son konfidensial şeyi idi də bu, çırpılışı idi. Ya reaksiya oldu onu deyirəm. Çünki kassasan bildin də yadından çıxır. Hə deyirəm. Nəsə atdım kodda, orada Hə vaxtı. orada döngüdə vermişəm və kodu sınırlandırmışam. 4 dənə məsəl üçün demişəm ki, 4 kanalı kod yazın. Onda sınırlandırmışam. Sən bu yeri başdan ayağa baxdın. İmkan ver danışdın da. Və kodu da sınırlandırmışam ki, yəni 4 rəqəmdən ibarət versin. Aha. Yəni demək istədim odur ki, yəni kodu baxa bilərək yəni. Kodu necə sınırlandırırsan ki, 4 rəqəm? Yəni baxaq da sizə. Hə, biləm eləmiş. Kodda vermişəm, yəni şey vermişəm də. Məsəl üçün 4 rəqəmdən artıq yaza bilməz. Ancaq 4 şey. Validasiya. Hə, okey. Başa. Yaxşı bir dənə soruyorum. Kənan dediyinin qarşısını trakeşlə yox başqa şeylə ala bilərik. Fez. Hə, başqa nə ala bilərik? Yox, məsələn Kənan deyir ki, daxil olan bir şeyin, məsələn adam yazıram. Adam qeydiyyatdan keçir. 100% Mən limit qoyuram ki adama, adamın adının uzunluğu bax Kənan. Adam qeydiyyatdan keçir. Mən limit qoyuram ki, sənin adının uzunluğu 8 rəqəmdən uzun olmasın. Məsələn onun üçün trakeş yazarsınız, yoxsa başqa şey işlədərsiniz. Yəni sən nə işlədərsən? Fez. If else necə yəni? If else. If customer name məsələn şey Hə, name o da. long Length, length long. rasyonla. Başqa daha optimal variant var. Daha Məsələn mən optimal da yazıram. var idi, yadımdan çıxdı. Bax da, bu mən yazıram. Olmayabilirlər ha. Bax. Görürsün buranı. Ben müşteriyim ben, düzdür mü? Bunu da deyim, çıxıram buradan. Next, line. Neyse. Name, düzdür. Mən içəri girirəm ki, gələn müştərinin adının, deyirəm gələn müştərinin adının uzunluğu böyük olarsa 8-dən nə deyirəm? Giriş qadağandır. Okay. Bunu siz müştəri gəlir içəri. Məsələn, yeni simulyasiya eləyir. Şey bura. Sales. Deyinə baxım. Burada çox variant var. Yenə bir dənə if else də vermək olar əslində. 4 rəqəmlidirsə qəbul edər. İndi bu əslində odur da məsələn. Hə, içində müxtəlif rəqəmlər. Eyni. Bax. İndi mən burada run eləyəcəm. Bax, kod run edirəm. Düşürəm aşağı. Kod ilə up olsun. Bax, kod burada up oldu. Məndən bu dəqiqə ad gözləyir, düzdür? Qısa ad verək ki, hansı ki uğurla daxil olmuş deyə girsin də. 8-dən böyük olsa işləməyəcək. Onların adı nədir qısa ad? Anar. İşlədi. Bir dənə də run edirəm. Nə bilim, Niyaməddin qoyacağam. Niyaməddin. 10 hərfdən ibarətdir. Niyaməddin. İndi nə baş verəcək? Deyəcək ki, giriş qadağandır. Çünki sənin adın çox uzundur da. Enter basıram, giriş qadağandır. Yeni bir dənə sualım odur ki, siz burada trakeçi məntiqli görürsünüz, yoxsa cidden if else-lar məntiqlidir burada. Yəni tutun, bilmək istəyirəm ki, İndi onu keçəcəm. Ha, try-ı lap əvvəl atıb, keçi də else-dən sonra yata bilərik. Hal-hazırki biliklərimizə əsasən if else-dən daha optimalı yoxdur burada. If else-dən daha optimal. Razısınız da. Razıyam amma nə ilə? Biz try-catch bu halda atırıq ki, burada tutaq ki də müştəri bizə string qaytaracağına əminik. Bir dənə problemsiz nədir? Mən demək istədim. Trakeç nə vaxt atılır? Qırmızı xəta olanda. Müştərinin deyək ki, adın uzunluğu 15 hərfdən ibarət. Orada nə xəta baş verir? Xəta niyə baş versin ki, adın uzunluğu əgər ifə girmədisə, onu davam edəcək növbəti kod. Amma xəta demir. Amma xəta deyil orada. Ona görə xəta olmadığı üçün, yəni müştərinin adın uzunluğu onun dünyaya gələn problemi deyil. Ona görə biz onu trakeç sanırıq. Trakeç demək ki, ya sistem səviyyəsində bir xəta olar. Onun zaten Yəni rəqəm versə, məsələn, atdı da 58-ə dəydi, enter-ə bastı. Yəni sən uyğun formata göndərmirsən, nə number format ata bilərsən, illegal arqument ata bilərsən. Amma burada müştərinin adının uzun olmağı onun xətası deyil. Okay? Onu deməyə çalışıram. Aydın oldu bura. Davam edə bilərəm buradan. Yarım əsas hissəyə, bura. Ben dediyimiz кейsi burada yazaq. Yeni metod yaradıram. Adı nə olsun klasına? Check
kod. Check kod olsun. Okay. Düşürəm aşağı. Bir də metod adı yazacağam. O metodun işi nə olacaq? Daxil olan müştərinin yaşını yoxlasın. Və Zeynal dediyi məntiqi yazacağam. Public void nə yazaq da? Static void check age. Yaşı yoxla. Okay. Və düşürəm bura. Müştəri birinci yaş yazmalıdır ora. Müştəriyə bir dənə şans yaradıram ki, yaşını yazsın. Düzdür. Gedim bura. İndi yoxlayıram. Deyirəm ki, age. Əgər daxil, bu nə olsun? Club olsun da, klub olsun. Müştərinin yaşı 18-dən kiçiksə, olmaz. Deyirəm ki, if müştərinin yaşı kiçiksə 18-dən nə baş versin? Throw exception'ımızın adına gedir burada məsələn. Illegal argument exception. Throw new illegal argument exception. Yəni xəta atdım. Müştəri deyim ki, kiçiksə xəta. Xətada nə deyim? Yaşınız 18-dən kiçikdir. Razı olmaz. Else deyirəm ki, accessiniz qəbul edildi. Accessiniz qəbul edildi. Okay. İndi burada nə baş verir? Mən cidden burada öz əlimlə exception atıram. Atıram. Əlimlə. O illegal kısmı. O da mal. Burada yox, bu sırf sən atdığın kod xətası mənasındadır, sən onu atmalısan. İstədiyini ata bilərsən. Yəni burada sən illegal bir exception ata bilərsən. Fərq eləmir, amma orada işləməyəcək. Nəyə görə? Çünki burada səndən nə istəyir? Bunu istəyir. İndi o birazdan zəhləyəcək. Throw. Onu bilirsən. Mənası nədir ya? İndi deyəcəm. Xətadan manuel olaraq atasın. Bax, throw mənası demək. Track əsəbi ki, yoxlamaq üçün prosesdə xəta ola bilər. Throw-da deyək ki, bu məsələn burada düzdür şərh yaza bilərik. Qəbul edildi 18 yaşında belə deyir. Deyək ki, bunu sən xəta kimi göstər. Xəta kimi göstər. Mən özüm üçün şərt qoyuram. Zaman içində olan bir şey. 18 Ancaq yaşında. xəta kimi göstər deyilən bir şey varsa, traketin tərsi kimi qəbul edilir. Düz də olsa sən bunu xəta kimi qəbul et. Elə bir şey. Okay. İkinci ikinci. Başa düşdüm. Buradan başlayaq, hamı fikrinə gəlin. Səhət edim fikrini, tamam. Bax, təzən sual verirəm bir dənə də. Throw'un burada nə başa düşdünüz? Bu koddan nə anladınız? Xəta atdım. Gəlin belə məntiqli olsun. Mən bunun birinci kodunu yazıb izah edeyim. Sonra istəyim ki, nə başa düşdünüz? O da məntiqli. Və düşürəm aşağı. Okay. Yazıram PSV-yə. Bütün metodlar PSV-nin içinə çağırılır. Və yazıram bura nə? Check age var burada düzdür. Çağırıram, o metodu çağırıram. Yaş nə qədər göndərir? Balaca olsun da müştəri. İçəri girə bilməz. 17 yaş var. 17 yaş var. Yəni yaşı çatmış. Deməli hara daxil olacaq? Bura daxil olacaq. Düzdür? Bura daxil olsa nə baş verəcək? Yaşı 18'den küçük Throw olacak. verir. Yaxşı, indi mən kodran anlayacağım nə baş verəcək? Mən indi bu dəqiqə kodran anlayacağım nə baş verəcək? Səliqəli kod çıxacaq yoxsa nə baş verəcək? Yəni, mən var. O mesaj çıxır. Bəs sizcə? Aksesiniz qəbul olunur. Hash kod olar. O mesaj necə çıxacaq? Müştəriyə uyğun çıxacaq yoxsa qırmızı kodla çıxacaq? Kırmızı çıxmayacaq. Müştəriyə uyğun Xətanı çıxacaq. özünə gətirəcək, sonra mesaj. Yoksa da müşteri... Yaşınız 18-dən kiçikdir. Rahat edəcək. Niyə olmaz? Niyə sizcə qırmızı Qırmızı çıxdı? neydi abi? Amma Zeynal dedim ki çıxacaq, amma müştəriyə ağ çıxacaq yoxsa qırmızı. Çünki mən ağda üstündə xətanı throw elədim. İllegal da var burada. Həm xəta olaraq gətir, həm də mesaj gətirir. Yox, bu da elə gətirir. Bu mesajı gətirdi. Job yapar. Yox, Bunda verir, bunda. bu mesajı gətirdi. Amma xətanı da gətirdi. Biz birazdan nə edəcəyik? Öz şəxsi exception'ımızı yaradacağıq. Mənə aid olan exception. Hal-hazırda mən nə etdim? Zeynal dediyi mesajı verdim, düzdür. Amma onu hələ də müştəriyə uyğun kimi verməmişəm. Çünki kodla vermişəm. Xəta klasası buradan müraciət Elə gəç, exception-dan miras alacaq. İndi bura tema nədir? Bunu da bir dənə müştəriyə uyğunlaşdıraq. Bu ayaqda nə idi bizdə? Throw düzdür. Bu ayaqda biz nə danışırdıq? Xəta atana nə edirdik? Trakeç istifadə edirdik. Trakeç nəyə görə lazım idi? Müştəriyə çıxardaq onu. Xəta hardan gəlir? Bu metodun içindən gəlir, düzdür? Əminik də ondan. Düzdür? Əminik hamımız. Deməli mən bu metodun özünü nə etməliyəm? Option metodunun özünü nəyə alıram? Trakeçin içinə. Aldın mı? Aldım. Bax, xəstə deyirəm ki, hansı xətanı atmışam əlimlə? İllegal argument. Elə onu da təzədən burada göndərirəm. IAE. IAE olsun. Və buraya nə deyirəm içəridə? Ucu içəridə əlimlə... Yaşınız 18-dən. Yox, ucu yaxşı.
İndi burada harda məntiqsiz bir kod sətri gördünüz. Hansı ki 2 dənə kopyalamışam. şey var. Yəni bu da var, bu da var. Onu aradan qaldırmaq üçün indi Bunu promoy atıram bura. IAL.g yazı gəl keçində yazmışam. O nə deməkdir? Mənim verdiyim mesajı mənə qaytar. İndi Ryan deyirəm. Yaşlı zorunda. Bu müştəri həqiqətən də Qırmızılar yaşdırırız da belə deyək. müştəri anladı. Okey. İndi bunu mən izah elədim. İndi bunu başlayaq sizdən. Belə bir dənə Ryan xanım belə izah edin. Siz burada məsələn bu koddan nə anladınız? Necə anladınız? Aşağıdan Bence burada tarafı cinsini demiş ki yaş 17 olsa da onu götürsün getirsin. 17 vermiş de olsa yaş. Yaş 17 vermiş. Yine de sürekli cinsini atmış. Çok mesaj yapıyorsunuz. Aşağı düşürüyor. Burada şey demiş ki sizin kişi olsa xətanı tutsun. Yox, 18-in kiçiyi olsa burada buradan deyirsiniz, xətanı atsın. Hə, atırıq burada, sürə edirik. Burada atırıq, tutmaq ancaq bura məxsusdur. Try-dan keçə aid bir şeydir. Bu həmişə ancaq atan tərəfdir. Bax, qabağına da bir dənə yazaq. Xəta atılır. Burada da xəta tutulur. Hə, izah edin. Yaş 18'den size soru verdiğim soru için atılır. Eğer eksi olsa ne de kabul edildi. Okay. 17 verdiğimiz üstünde fazla xətanı tutup gətirir ki, yaş olmak istedim. İndi bir dənə də son sual verim. Bunu da Kənan izah eləsin. Kənan, kodun işləmə ardıcılığı necədir? Hardan başlayır, sonra haralar işləyir? Sətirlər deyə bilərsən bir-bir. Sətirlər yuxarıdan başlayır. Amma işləmə ardıcılığı hardan başlayır? Əgər tapamasan debugla göstərəcəm. Bir görəsiniz ki, kod haradan tullanır. Yuxarıdan başlayır, 7-dən aşağıya kimi gəlir. Gəl baxaq. Yolun başlama şeyi məncə ora deyil. Ya bax. 16-dan başlayır. Buradan deyək ki, başladı. Çağırdığımız yer buradır. Amma indi bunu bassam, hansı sətrə gəlib düşəcəm? Bir şərt versin ki, sonra bizim sana 17 16 verə gidip atırabilirsin. Aha. Ya burası. Bizə dəyər olmalıdır ki, əlimizdə. Bilək ki, o oyun 8-dən yuxarıda yox. Yaşın qeyd elədiyi istə gedir. Yes. Bax sən bura bunun adı nədir? Checkage. Checkage nədir? Budur. Sən buradan bunu çağırırsansa, sən buradan bura gedəməzsən. Birinci bunun içinə həll eləməzsən ki, sonra bura düşmə haqqı qazanırsan. Ona görə mən debug'ı bassam, gördün ara düşdü. Bura hələ düşməmişəm. Gördün? Bir dənə də bassam, aşağı düşdü. Bir dənə də bassam, o keçə gəlib düşəcək bax. Hop, keçə gəlib düşdü. Yəni mənası odur ki, birinci bu çağırdığı yerə gedirsən, buradır. Troll vermişik deyə keçə getdik. Çünki biz orada manual olaraq exception göstərmişik. Exception var, bura keç vermiş. Aynen. Orada məsələn 19 yaşlarda öldürür. Yes. İndi silirəm, 19 yazıram. Burada nə var? Keçi görməyəcək. Run edirəm. Gəldim bura. Bax, düşəcək bura. Yes. Bura düşəcək. Hoppa, elsə düşdü. Çünki zaten adam uyğundur. Ondan sonra nə baş verir? Heç keçi də görməyəcəm mən. Gördünüz? Keçi görmür. Artıq 19-dursa, else işləyir də try keçə ehtiyac yox. Metod düzdür. Yes. Deməli, try keçi nə vaxt işləyir? Try keçi deməli işləmədikləri xəta 17 yaş atılsın. olanda, 17 yəni şey exception. Yəni xülasə xəta atılsın. Problem varsa o işləyəcək. Yoxsa zaten işləmir. Aydındır. Yoxsa yəni ehtiyac yoxdursa try keçə. O yoxsa zaten try keçin mənası yox. Çünki Problem varsa Şey, yes. Çünki siz normal kod yazırsınız, normal kod. İndiyə qədər kod yazır. Biz traket işlətmirik. Çünki kodumuz zaten normal işləyir. Durduq yerinə traket çağırır mənasında. Amma burada bilirəm ki, şübhə var. Müştəri ağzına gələn şey yazır. Adam 100 yaşlı ola bilər. Yəni 12 yaşında deyən uşağı kluba buraxmazsan da, yəni sənin yaşın çatmır. Amma 22 yaşında deyən adam yaşını deyəməz. Burada ümumi mənzərə yox. Manual olaraq bir dənə xəta atıb, sonra o xətanı sərgiyə salır. Atdım və tutdum. Dedim ki, topla da buradan attım, buradan özüm tutdum. Ki səhəli gəlib düşməsin. Bu qədər yəni sadə. Bu slow məntiqidir. İndi mən sizə nə göstərmək istəyirəm? Əsas məntiqdir. O videolardan sonra Ha, indi şey deyəcəm. Bax. traket mənim yadımda. Ha, bax. Baxın, düşürəm aşağı. Ödə də buradan yazır. Baxın. Check it və uncheck it exceptionlar var. Check bunların mənası nədir? Check nə deməkdir? kampanya birinci. Biri compile anda verəcək. Bax, bir dənə sual verəcəm. Daha doğrusu bir dənə fikir deyəcəm.
Check-in tərcüməsi nədir? Yoxlamaq. Check-də yoxlamaq. Check deyəni yoxlamalısan onu. Yoxlamalısın nə deməkdir deyəcəm. Unchecked demək yoxlamalı deyilsən. Yəni öz başına buraxa bilərsən onu. Hə, yəni onu blokala bilərsən. O mənası nədir? Check-it qorxulu xətadır. Yəni sən o tutulsa o xəta, onu tutmalısan. Variantı yox. Amma unchecked deməkdir ki, yəni okeydə yəni keçə də bilər. O nə deməkdir? Müştəri girir, qeydiyyatdan keçir. O adam öz PIN nömrəsini səhv yazsa, cidden problemdir. Atıram gelib kart nömrəsini səhv yazır. Sən sərçək ondan pul tutamıyorsun. Deməli ciddi xətadır. Sən puldan itirirsən. Deməli onun hansı xətadır? Check-it xətadır. Unchecked nədir? Adam girir, nəyi səhv yazsın. Soyadın, bu soyad da önemli. Yəni adam elə bir şeysə, hobisini səhv yazır. Okey, sən hobini yanlış bilsən nə olacaq bilsən. O da unchecked. İndi yanında Bu bizim qərar verdiyimiz bir şeydir. Ziyarət ki, o dəyər bizim üçün də konfidensialdır. Düşürəm aşağı bax. İndi burada nəyin üzərində? Bir saniyə. Bunların üzərində. Var istəmirəm onların üzərində. Məsələn bu olsun. Deyək ki, bura olsun. Burada nə baş verir? Manual bir də metod yaratmışam. Metodda yəni. Metodun məqsədi xəta atmaqdır. Metodun məqsədi xəta atır. Amma hansı xəta atır? Bax. Public void. Metodun adı nə olsun? Static void. Xəta atan metod. Okey. Bu metodun məqsədi nədir? Ancaq xəta atsın. Yəni problemli adamdır da bu başa düşmür. Bu ancaq dərdi düşmək. Throw new exception. Okey. İçinə də yazaq ki, hansısa bir problem baş verdi. Okey. Hansı problem baş verdi? Bu indi nə istəyir məndən? Bu deyir ki, unhandled exception. Yəni deyir bu qorxulu exception sayılır. Exception qorxulu bir şeydir. Yəni sən deyir ki, onu atdınsa, nə etməlisən indi? Mütləq onu check edelim abi. Bu mənası nədir? Check. Hə, bu mənası check edir. Sən atdınsa demək riskli problemdir, onu tutmaq lazım. Olmaz, başına buraxılmazsa. Mən də nə deyirəm? O yəni bizdən nə istəyir hal-hazır? Deyir ki, anar onu atmısansa zəhmət çək, neynə? Özündə tut. Yazıram bura nə? Exception. Bax, getdi. Çünki kod ucu rahatlaşır ki, tamam birdən burada problem olsa, anar ucu xəbəri var. Mən bildim ki, anara dedim. Mən anara dedim. Anladınız mı? Bakıram. Trakesi yazmamamızdaki sintaksis xətasının səbəbi odur. Sintaksis xətası. Demək olar. Burada problem olur ki, sən bir istəmsizcəsinə xəta, override məntiqi yox olur, deyirəm, adı səhv yazılsa bildirir ki, mən çıxdırma borcundan. O hazır deyir ki, sən xətayıdamsan və mən sənə deyirəm, sonra demək ki, demədim. Cavab öz öhdəsindən çıxdı. Okey. Mən də deyirəm, mən gördüm, narahat olma. Mən onu garantiyə aldım. Sana deyirəm ki, rahat ol. Okey, bu rahatdır. Deyirəm ki, indən sonra anar özü bilir nə edir, keç yazır. Çünki anar özü ya burada nə bilim, nəsə eləyər, ürəyin istəyən eləyər. Okey, aydın bura qədər. Amma metod, elə metoda var ki, tipdir də, yəni deyir ki, yox, mən bunu traketi çalmıram. Metodu gələcəkdirmək istəmirəm. Onda deyir ki, zəhmət çək, səni kim çağıracaqsa onun boynuna at. Mən nə edirəm? Boynuna atıram. Throw edirəm. Throws. Atdığım exception adı nədir? Exception düzdür. Elə onu da göndərirəm. Deyirəm, məndə bu xəta var, göndərirəm. Kimə göndərirsən, kim məni çağırırsan. İndi kimsə normal bir adam gəldi, onu çağırmağa çalışır. Xətayı çağıranda. Adı nə olsun? PSP yazıram. Xəta atan metod çağırdım. Hoppa qırmızılandı. Deyir, mən ona dedim tutmadı. O deyir ki, məni kim çağırırsa o tutar. Və də onu da çağıran budur. Deyim zəhmət çəksən. Başına gətirirəm. Eyni mesaj. Unhandled exception. Orada dəyişmək lazımdır. Orada trakes verilir. Bura verməlisiniz trakes. Çünki burada verirsiniz ki, tamam, ev yox. O fikri mən tutarım. Narahatam. Mən tutdum. Bitti. Bayaqki if-else kimi də metodu if-else verdik, sonra yuxarıda trakesi metodu aldıq trakesin. Hansı vaxt? Hansı da? If-else trakes verdik, bundan qabaq. Aha. Onda da eyni elədik. If-else birinci yaratdıq. If 18 yaşdan aşağıda 17 yaşı. Else verdik. Sonra yuxarıda o verdiyimiz şeyi Catch elədik. Atdığımızı catch elədik. Əslində similar tərəfləri var ha. Yes. Bunu trakesi birbaşa burada istifadə eləməlidir. Throws verdik ona görə ki, mən burada xəta edirəm.
Bax. İcazə ver ki, mən işlədim. Xəta ola bilər. Yuxarıda mən o xətanı şey verəcəm də sən özümün fərqində olduğumu bilirəm. Mən bilirəm artıq. Ən qorxucu kim sağlasa özü bilir oturacaq. Yəni açıq-açıq şeylər. İndi bu məbdən başlayaq izah edin. Sizdən başlayaq. Can, sən siz ikiniz bir yerdə izah edərsiniz. Bir də siz ikiniz fərqi yox. Buradan mənim sualım odur ki, Strauss-u anladıqmı? Strauss-un mənası yazmışam, üzərindən atıram. Xəta baş verdi. Mən yazmasam Strauss-u atamıram. Mən Strauss yazdım, mən faktiki olaraq mən üzərindən atıram. Check it. Yes. Yox, check it. Baxın, check it. Yəni nə deməkdir? Mən məcbur. Unchecked bilsiz hansı idi? Bir dənə də yazıram. Baxın, public, static, void, xəta atmayan metod. Buna misal nədir? Bayaqdan biz xətalar yazırıq. Görün hamısında bunu verilir. Ümumi bəzilərində verilir. Məsələn, throw new arithmetic exception. Riyazi xəta baş verdi. Amma buna baxın, burada heç nə vermir. İndi deyir, sən məcbur deyilsən. Tuta bilərsən, tutmaya bilərsən. Eyni kodu buraya yazmışam, bax. Bunda mı exception atıram, bunda arithmetic atıram. Deyir, arithmeticin qorxusu yoxdur. Tamam, olsun. Riyazi xətadır. Amma deyir, exception o qədər böyüdür ki, hər şeyi kabul edir. Onun içində hər şey Ölçüsündə qəbul edir. Hə. Amma görürsünüz, bunda heç nə demir, amma bunda əsəbləşir. Ona görə mən ümumi bundan edirəm. Ümumi mən bunda exception atmıram. Amma bu istəmir, görürsünüz. Bu okeydir. Yəni, hava xoş mənim üçün. Yəni, xəta var, olmaz da, yenə sonra. İndi siz ikiniz izah edin də məzəl. Onda antikim olur. Ama bilmediğimiz bir katsa exception vermiş onda ne diyecek? Check it. Hə. İndi bir dənə sizin dediyiniz mövzuya qayıdırım. Demişsiniz əzbərləməliyəm. Yox. Qısa variantı nədir? Məsələn, Google-a gəlirsiniz. Yox. Baxın, bu dəqiqə o xətanı mənə desəz saysan, maksimum 10 dənəsə sayıram, 15 dənəsə sayıram. Amma bu şurada 50 dənə. Yəni biz 5-i gibi. Orada 50 dənə ola bilər, 100 dənə ola bilər. Mən onu saysam 15-ini sayıram. Bu demək deyil ki, siz kod yazamazsınız. Rahat da yazarsınız. Yəni biz siz işə girdiniz. Sizə bu kompüteri deyirəm də, siz müsahibəyə girəndə sizə deməyəcəklər, davay, otur bütün exception yazsın. Yəni o qədər bekar deyiləcək. O özü belə sual versəz, özü belə bilməyəcək hamısını. Çünki niyə bilsin? Bax, siz işə girdiniz, işə başlasınız, onu verəcəklər sizə. Bu internetdə var da hər şey var. Deyəcək bilmədiyi şey gedər açıq tam. Girəcəksiniz məsələn Google-a, o belə. Yazıram check it və unchecked exceptionlar. Məsələn Google-a baxın. Girdim, həmsi. İlk məqalənin içinə girəndə nə görəcəm burada? Burada yazmıram, ən sadəsi. Generate for me checked and unchecked exceptions in Java. Very compact. Şəffaf. Konkret bir dəqiqə göstərəcək. Checked hansıdır, unchecked hansıdır. Deyir, bu checkedlərdir. Just show names. Bence çox sadə göstərəcək. Deyir, bu checkedlərdir. IO exception, input, output, SQL. Bunlar hamısı nədir? Checkedlərdir. Bunlar da uncheckedlərdir. Bitdi. İndi həqiqətən əmin olaq ki, düz deyir. Bu nə idi bizdə? Checked exception. Hanı bizdə? Exception özünü burada verməyib. Amma onun alt təbəqələrini verir. Exception çünki ən yuxarıdır deyə, onu genel sayır. Ona görə burada yoxdur. Bizdə burada nələr var? Gəl birini yoxlayaq da məsələn. Nə olsun? Point exception məsələn oraya yazsaq. Hanı? Unchecked. Məsələn yazaq buranın bu point exception. Görək nə baş verir. Bu point exception. Bu unchecked. Unchecked nə deməkdir? Yoxlamağa məcbur deyilsən. Yəni deyir ki, anar, atmasam da olar. Adi fikir verirsən, mən bunu yazan kimi bu qaraldı. Deyir, mənim mənam yoxdur burada. Amma bir dənə də checked ataq, hansı ki məcbur yoxlamalıyıq. Interrupt exception. Gəlirəm bura, yazacağım interrupt exception. Gördü, işığı yandı. Deməli vacib imiş. Bunu silsə, deyəcək ki, zəhmət olmasa yaz. Yəni girib bir dənə bura 3 dənə söz yazmaqla sizə bütün listi verdi. O listə baxıb işləyə bilirsiniz. Çox istəyirsiniz, bunun konseptini çıxardırsınız. Yəni bu dəyişməyən bir şeydir. Özünüzə qeydiyyata atırsınız, düzdür. Portfolyonuza yığa-yığa yavaş-yavaş materiallar yığıb işləyirsiniz. Yəni bu belə işdir. Elə gün olmuş ki, sizdə işlə task verəndə deyəsiniz ki, mən bunu konkret bildim də, yəni orada heç bir şübhəm yox. Hamısını yəni bizim seniorda var, middə var, juniorda var. Hamısı yəni hamısı gibi araşdıra yazır. Heç kim heç nə əzbərləməli deyil. Okay.
Əsas biz nə bilmək çox vacibdir. Nəyi harda axtarmalıyıq onu bilmək vacibdir. Məsələn bizdə universitetlər idi. Müəllim girirdi bölməyə, başlayır dərs axtarmağa düstur yazır. Amma bir dənə bizə desək ki, hansı kitabdadır, kitabı alıb baxardı da məndə bir də sən niyə köçürsən? Məntiqsizdir. Bu da o məntiqdir. Yəni nəsə bir axtarmaq biliriksə, girib rahatlıqla tapa bilərik. Yəni durub bir dəqiqə bunun hamısını əzbərləməkdənsə, onu əzbərləyəcəyimiz saat oturub bir dənə OPN öyrənə bilərik. İndi hansıdan məntiqdir? Təbii ki, o. Yəni əslində budur mövzu. Okay. Sıra sırasının fərqini tutduğu zaman. Canan, sırası anladın? Senin o imkan versə Canan danışacaq. Dərin. Hə. Sən bir də fikirləş bir dəqiqə yaram. Bırak eləyə bilərik 5 dəqiqə. Sən yatla 5 dəqiqə. Fırsat bu fırsat. Ne kadar şey Sigaret kokusu gelse de sizden canımı görmeyin. oluyor. Elden yalnız. Sence ben de yardımcı mı savaştım? Benimle beraber danışırım ve izah bir mesaj şeyler. Ama benimle beraber savaşıp biraz savaşıp böyle yükseldi. Benimle beraber danışırım yapıyorum. Göz kız veya sevgilisi. Seni kokla beraber olursa ben savaşacağım. Olmadı. Nasıl falan oldu? Selam. Neydi ya? Böyle şey. Bir soru abi. Bir soru. Bu sahnenin. Bu süresi geri dönüp hatırlayalım.
bu kadar stresli olmasam, yapamamışsam valla orada tekrar daha falan yapıyorum. Stres meselesini Stres. Direkt dans geçti. Cumhurbaşkanı. Yok. Ben de gezmedim. Biraz çeşitli oturmuş ama. Şekerler. Evet, göbek attı. Ama insanı özellikle bahsediyorlar ki ben de şey ben direkt ben de bir şey yaptım ben Freelancer da jeito, sabe?
Şey yapıyorlar, özlerine konuşuyorlar insanlar, özlerine suallar var, bu suallar. Beklemeyen dediği şey suallar. Ben o formanı koydum zaman aslında. Aslında yani işten gökduruşlar var falan. Yani böyle bakıyor olmadan bu şey anonim bir bu şeyler bilginin altında bir adam korona demektir. Sen normal adam değilsin. Normal adam tam beni yapmamazsa yazılım adresi ben de mail yazılım bu şeyi Türkiye çok şeyler o direktördür, onun mavileri açık şeyleri düşündürüp bunları o feministleri 40 dakika almışlar. İlgili cevap vereyim. Bu şeyler mesela bir tek yazılar. Bir özgürlüğe niye atlasana kalır. Ama yani şey, orada mentorlar, orada oluyor, çalışma, orada başka şeyler yani sırasıyla kuşlarla yani zaman hep renkli bir iki benim sizinle var en hayırlı yapımlar var. Ama mesela öyle bir müdahale edilmez. Ben tuttum abi.
Ha? Aí, tudo da pastel, professor.